Ay arvadına hamama gir lan. Kuhnada su atma. Ne oldu? Ayağım. Ne oldu ye? Esna elimden sabun düştü yere. Götürdün ama. Götürme istedim, ayağım buruk oldu, yıkıldım yere. Tez ol, skorasal, tez ol. Ay Allah. Hangi skora çağırmıştı? Çağırmıştı. Bu adam ölsün, ondan sonra gelesiz. Tez edin. Vaktimiz var, bir tanesi geri çeker. Ay deyirəm, ölür. O sizin için ölür, bizim için yaşayır. Ha bu ne gündədir? Yarım saat gecədən gələsəydin ölərdin. Bunu aparırıq xəstəxanaya. Hər an ölə bilər. Gedək də onda, aparırıq da xəstəxanaya. Siz ev başınız qoymayın. Özümüz aparıb özümüzə gətirəcəyik. Sizə alaq ya. Bu şeylər alaq. Ay, mən istəyirəm sənin bu qarabəzlərini. Ay, var gətir, qardaş, ay, var gətir. Aşkın çıxarmaq lazımdır.